Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Edirəm buradan. Mən Əskərov Şirəli Əjdərovlu. Hörmətli cənab prezident İlham Əliyevə müraciət edirəm buradan. Və dəfələrlə biz mətbuat vasitəsilə cənab prezidentə müraciət etmişik. Bu müraciətimiz əsas Respublikamızda baş verən yanğın hadisələrinə əlaqədar olaraq 2013-cü il oktyabrında Sumqayıt şəhər məşhur ticarət mərkəzi, Karvan ticarət mərkəzində baş vermiş dəhşətli yanğın nəticəsində bir çoxları kimi bir iki sahibkara da küllü miqdarda zərər dəymişdir. Və bununla əlaqədar bütün dövlət qurumları bizə dəyən zərəri təsdiqləmişdilər. Mən cənab prezidentdən xahiş edirəm ki, bu bizə dəymiş zərər bütün qurumlar tərəfindən təsdiqlənsə də, öz təsdiqini tapsa da və cənab prezidentə illərlə müraciət eləməyimizə baxmayaraq bu gün də bizə dəymiş zərər öz müsbət nəticəsini verməmişdir. Necə olur ki, cənab prezident, bir neçə gün bundan qabaq Bakı şəhərində Diqlas ticarət mərkəzində baş vermiş yanğın nəticəsində 300-dən çox sahibkara dəymiş zərər dərhal reaksiya verilir. Onlara dəyən zərər kompensasiya olunur. Ancaq biz 6 ildir bizə dəyən zərəri hansısa nadam məmurlar ucbatından biz öz dəyən zərərimizi tələb edib ala bilmirik. Bu bir haqsızlıq və ikili standartlara uyğunlaşdırılır. Mən demək istəyirəm ki, cənab prezident, bizə dəyən zərər və olunan zulmlar heç bir dəhşətli bir yanğında olmayan bir dəhşətli zulmlar olmuşdur. Və bu ticarət mərkəzinin sahibi Əhədov Kamil dəfələrlə müraciət etsəkdə o bu ziyanı ödəməkdən imtina etmiş və bu ziyanı kimə şikayət edirsiniz, dedim, mənə dəxli yoxdur deyərək hətta prezidentə belə müraciət edirsiniz, mənə dəxli yoxdur. Gedin, hara şikayət edirsiniz, edin. Bu sözlərlə bizi həmişə yola vermişdir. Və bugün biz keçən il mart ayında hörmətli Sumqayıt icra başçısı Fəradovun qəbulunda olmuşuq bu hadisə ilə əlaqədar bizi qəbul etmiş və bu qəbul nəticəsində göstəriş vermiş ki, Karvan Ticarət Mərkəzi rəhbəri bizə dəyən zərəri qismən də olsun ödəsin. Lakin bugünə qədər həmin göstəriş öz müsbət nəticəsini verməmişdir. Cənab prezident, mən xahiş edirəm hər iki sahibkarın adından ki, bu yaxınlarda Diqlasda baş vermiş yanğın hadisəsi nəticəsində zərər çəkmişlərə dəyən zərərin ödənilməsi üçün qayğı və diqqət göstərmişsiniz. Xahiş edirəm, bizə dəyən zərər 6 il müddətində dəymiş zərəri ala bilmədiyimiz üçün çox çətin vəziyyət durumundayım. Xahiş edirəm, bizim də bu çətin vəziyyətə düşməyimizi nəzərə alıb, bizə köməklik göstərməyinizi göstəriş verəsiniz. Əvvəlcədən təşəkkür edirəm.